Hər vaxtınız xeyir olsun əziz YouTube izləyicilərimiz. Xoş gördük hər kəsi yeni gündə, yeni saatda. Videonu sona qədər izləməyi, like etməyi, kanala abunə olaraq əhatənizlə paylaşmağı unutmursunuz. Bugün sizə mağazamızda bir neçə çeşiddən ibarət olan məhsullar arasında satin takraval yataq örtükləri haqqında məlumat verəcəyik. Odur ki, Abil bəy bu gözəl kadrı diqqətə alacaq inşallah. Siz də səbirlə videonu sona qədər izləyərək bu məhsulların təqdimatını izləyəcəksiniz. Əziz izləyicilərimiz, məhsullarımız qeyd edim ki, Nabil bəy, mövqeyini seç, zəhmət deyilsə, məhsullarımız hər birisi Türk istehsallarıdır. 100% keyfiyyətli, 100% kalitəli, 100% dolğun məhsullardır. Deməli, tək nəfərliyimizin ölçüsü 1 metr 70 santi eni, 2 metr 40 santi uzunluğunda olan bir məhsuldur. Gördüyümüz kimi tək nəfərliyini sizlər üçün göstərdik və məhsulumuzun üstün avantajı odur ki, iki üzlüdür. Bəli, bildiyimiz kimi iki üzlüdür. Digər üzünü də istifadə etməmiz mümkündür. Hər iki üzü istifadəyə yararlı olacaq dərəcədə mükəmməl bir fona malik mənim əzizlərim. Və məhsulumuzun balış üzüsü də üzərində 50-nin 70-ə olmaq şərti iləndir. Məhsulumuzun gördüyünüz kimi açıq cappuccino rəngini sizlər üçün bəli göstəririk burada. Çox möhtəşəm rəngdir. Bir neçə evlərin dekor və dekorasiyasına uyğunlaşdırılmış bir məhsul fonudur ki, mağazamızda geniş şəkildə yer alıbdır. Və belə bir məhsulumuzu göstərək sizə. 2 nəfərlik məhsulumuzun gördüyünüz kimi 2 metr 40 santına 2 metr 60 santiyadır mənim əzizlərim. Tam Avropa sayağı ölçülərlə qarşınızdayıq. Hər birisinin gördüyünüz kimi təkləri və taxtları da var. Cüt nəfərliyinin üzərində sahib bəy məhsulumuzun 2 ədəd də 50-nin 70-ə yastıq üzüsü mövcuddur. Qiymətlərlə bağlı, bəli, Ramazan ayı boyunca kadrların bir neçəsində diqqətinizə çatdırmışdıq ki, Ramazan boyu kampaniyası ilə sizlərin qarşısındayıq. Əvvəlcə bizdən məhsul alanlar əsla bizdən inciməsinlər. Çünki məhsulumuz bu günlərin kampaniya, yəni bu aya özəl kampaniya ilə sizə təklif olunur. Tək nəfərliyinin qiyməti 45 manat, cüt nəfərliyinin qiyməti isə 75 manatla izləyicilərimizin qarşısına çıxardılır. Məhsulumuzun normal qiymətləri, yəni 100-110 manat civarında olmasından asılı olmayaraq tam tamına mən deyərdim ki, 40-50% endirimlə sizlərin qarşısındayıq. Məhsulumuzun bəli bütün rənglərinin tək və cüt nəfərlikləri hər birisinin də yastıq üzləri mövcuddur. Bununla bitmir. Abil bəy zəhmət desə yaxınlaşsın. Mağazamızda 6 kətan üzəri maxrovudan olan belə gözəl kalitəli və dolğun sırıqlara malik olmuş modelimiz mövcuddur. Qiymətlər tam fərqlidir. Gördüyünüz kimi vilur modellərimizin ancaq tək nəfərliyini 50 manat, cüt nəfərliyini 70 manata təklif edəcəyimiz bir məhsul var. Və məhsullar arasında xalis kətan parça üzərində toxunmuş belə bir gözəl kolleksiyada geniş yer alıbdır. Ünvanımızda gördüyünüz kimi ploş yumşaq, yəni ədyal növlərdə mövcuddur. Məhsullarımızın 2 nəfərlikləri var. Məhsulumuzun çox möhtəşəm yumşaqlığı, gözəl fonu, gözəl dekorasiyası var. Üzərinə toxunduqda insan aurasının sakitləşdiyini müşahidə edə biləcəyimiz dərəcədə kəskin və dolğun bir keyfiyyətə malikdir. Məhsulumuz arasında belə gördüyünüz kimi qırağı hörməli modellərimiz var. Qırağının hörmə iplərlə ölçüsü 2 metr 40 santinin 2 metr 60 santi olmaq şərti ilə rəng fonları ilə bir yerdə mağazamızda mövcudluğu vardır. Şuba ədyallarımız arasında belə bir şubamız var. Məhsulumuz iki üzlüdür. O bəzi dırnaqarası həmkarlarımız kimi qeyd edə bilərik. Qırağı sakit toxunmadan ibarət, üzəri çox yumşaq narın tüklərlə, digər bir üzü krem korичневый rəng, bəli, məhsulumuzun digər açıq rəngi ağ, yəni qırıq bəyaz rəngində ünvanımızda mövcuddur. Dekorasiya fonlarına, modellərinə nəzər salarıqsa ünvanımızda çoxluqdan savayı heç nə müşahidə etmək olmur. Odur ki, ünvanımız Sədrət Ticarət Mərkəzi, Şirinyat Bazarı, sıra 17, mağaza 61, Zəkat Tekstil mağazalar şəbəkəsidir. Ünvanımızda maşallah məhsullar hər birisi türk məhsulları, hər bir cibə uyğun, hər bir büdcəyə uyğun məhsullarla qarşınızdayıq. Digər mağazamız Sədərət Ticarət Mərkəzi, Şirinyat Bazarı, sıra 14, mağaza 38-40-dır. Zəkat Tekstil mağazalar şəbəkəsi Sədərək bazarında yalnız 2 ünvanda yer almışdı. Adımızdan istifadə edən makrellər, arabaçılar, bəzi mağaza sahiblərinə əsla və əsla inanmırsınız. Həqiqətən bu gözəl məhsullara baxdıqca adamın vallahi qəlbi açılır. Məhsullara toxunanda tam istədiyim budur, istədiyim ünvan budur deyərək tam sərbəst şəkildə alış-verişinizi həyata keçirərək reallaşdırırsınız. Bir daha kanala abunə olmağı, videoları like etməyi unutmursunuz. Təşəkkür edirəm.